Hər vaxtınız xeyir olsun. Satışa yeni bir həyət evi çıxıb. Zəhmət olmasa videoya sonradakı baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev 3 sot torpaq sahəsində inşa olunub. 6 qaraj, 4 otaqdan ibarətdir. Sənəd də kupçadır. Həyətə qarajla birlikdə bir neçə maşın rahatlıqla daxil olur. Yerləşmə yeri Sabunçu rayon Zabrat Məhəmməd yoludur. Zabrat dairəsinə yaxın məsafədə yerləşir. Həyətə qarajla birlikdə bir neçə maşın qeyd etdiyim kimi rahatlıqla daxil olur və sol tərəfdə besetkada inşa olunub. Ağac və güllər də əkilib. Aşağısı da əlavə yardımçı otaqlar var. Daxil olaq evə. Bura evin dəhlizi, dəhlizdən otaqlara paylanılır. Tavan hündürlüyü 3,10-dur. Yerləşmə yeri Zabrat Məhəmmədi yolda, Zabrat dairəsinə yaxın məsafədədir. Sol tərəfdə mətbəx yerləşir. Mətbəxdən sonra dəhlizdən solda bir otaq, ikinci yataq otağı, üçüncü otaq, hamam və sanitar qovşaq ikisi birlikdə və girişdə dəhlizdən sağ tərəfdə isə qonaq otağı yerləşir. Ev 3 sotda inşa olunub, 4 otaqdan ibarətdir, 6 qarajdır, Zabrat dairəsinə yaxın məsafədədir. Qiyməti 115 min manat, real alıcıya endirim mümkündür. Qiyməti yenidən qeyd edim 115 min manat. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.